Salam hörmətli tamaşaçılar. Dünyaya baxış proqramının həftə sonu buraxışında sizləri xoş gördük. Amerikanın Səsinin televiziya studiyasında mən Anar Fərəcovam. Dünya boyu kino həvəskarları yaxın günlərdə Meymunların Planeti filminin Meymunların Planetinin Səhəri adlanan ikinci hissəsi ilə tanış olacaqlar. Bu yay ekranlara çıxacaq macera filmi həm aktyorlar, həm də vizual effekt rəssamları üçün problemlər yaradıb. Bu, həyatda qalmaq hekayəsidir. Bu, iki cins yaşaya biləcəkmi? Vizual effektlər insanlara xüsusi texnologiya vasitəsilə meymunların roluna girməyə imkan verir. Andy Serkis Sezar adlanan aparıcı meymun rolunu ifa edir. Bir aktyor kimi siz təsəvvürün hakim olduğu müxtəlif vəziyyətlərdə işləməyə alışmısınız. Meymun rolundakı aktyorların hərəkət və üz ifadələrini çəkə bilmək üçün başlarına bağlanmış kamera, bədənlərindəki və üzlərindəki nöqtə şəkildəki cihazlardan istifadə olunur. Ənənəvi qapalı kino studiyadan fərqli olaraq, Meymunların Planetinin Səhəri filmi açıq havada çəkilib. Bu qapını açıb insanlara bu kimi rolları ifa etmək üçün icazə vermək və aktyorlardan istifadə edərək onların istədikləri yerdə möhtəşəm rollar yaratması deməkdir. Filmin böyük hissəsi Kanadanın Vancouver meşələrində və New Orleans ştatının yaxınlarında çəkilib. Çəkilişdə 3D və hərəkətləri tuta bilən kameralardan istifadə edilib. Vizual effektlər üzrə mütəxəssis Joe Lettre deyir ki, rütubətli və ya nəm mühitdə çəkiliş etmək yeni texnologiya tələb edirdi. Biz bunları edə bilmək üçün yeni kameralar qurmalı, inteqrasiya və yerləşdirməyə kömək üçün simsiz kamera sistemi yaratmalı idik. Biz aktyorlar üçün kameraya bütün informasiyanı göndərəcək, üzlərində sensorlar düzəltməli idik. Filmin direktoru Matt Reeves deyir ki, vizual effektlər bu işi daha da çətinləşdirir. Siz bu işin içinə girirsiniz və ənənəvi filmlərdən fərqli olaraq yeniliklərlə üzləşirsiniz. İşin bu hissəsi möhtəşəmdir. Filmin çəkilişində qarşılaşdığınız texnoloji problemlərlə yanaşı, aktyorları meymun kimi hərəkət və düşünməyi öyrətmək kimi çətinliklər də var. Bu film fiziki və texniki bacarıq tələb edir. Bunun arxasında bir də birini belə bir obraza salmaq və onu mümkün olduğu qədər inandırıcı etmək də var. Dünyaya baxış həftə sonu buraxışını izləyirsiniz. ABŞ hərbisi təlimlərini genişləndirmək üçün virtual reallıqdan istifadə edir. Ancaq bu təcrübədən tam istifadə edə bilməsi üçün həll olunmalı bir problem var. Virtual dünyada reallığı yaşatmaq. Cənubi Kaliforniya Universitetinin Yaradıcı Texnologiya İnstitutu ABŞ ordusu üçün bu problemi araşdırmağa çalışır. Virtual reallıq artıq sadəcə fantastika deyil. Bu, artıq ABŞ ordusu üçün əsl təlim cihazıdır. Ancaq bu texnologiyanın bir çatışmayan cəhəti var. Biz ətrafda necə gəzə bilərik ki, bizim sadəcə məhdud yerimiz var. Kaliforniya Universitetindən Evan Suma deyir ki, hazırki texnologiya virtual reallıq istifadəçisinin üzləşəcəyi hərəkəti məhdudlaşdırır. Biz 900 kvadrat metr fiziki ərazini 3000 kvadrat metr virtual boşluğa çevirmə taktikasını göstəririk. Evan Suma bunu dəyişdirmək üçün gəzintini istiqamətləndirmək adlanan layihədə çalışır. Məqsədi istifadəçinin hisslərinə hilə gəlmək, onları sanki sonsuz virtual dünyada hərəkət etdiklərini düşündürməkdir. Əslində isə reallıqda onlar məhdud yerdə gəzirlər. O deyir ki, bu softveri inkişaf etdirməyin mənası psixoloji təcrübəni təkrarlamaqdır. Əgər dünyanı virtual reallıqda olduğun vaxt başının ətrafında yavaş-yavaş döndərsəm, siz hiss etdiyinizdən çox gördüyünüzə inanacaqsınız. Beləliklə, mən bundan istifadə edərək sizi dairə ətrafında gəzdirəcəm. Ancaq siz düz addımladığınızı düşünəcəksiniz. Bu psixoloji durumdur. Proqram döyüş üçün əskərlərə təlim keçirməklə yanaşı, virtual reallıqda gəzməklə travmadan sonrakı əsəb pozuntusundan əziyyət çəkənlərə kömək edir.
Virtual reallıqda hərəkət etdikdə və ya gəzdikdə, sənin mövcudluğunun, yəni virtual dünyanın bir hissəsi olmaq təcrübə gücünü artırır. Bu təcrübədən həmçinin istehlakçılar da istifadə edə və video oyunlarda işlədilə bilər, deyə Vlad Bahur bildirir. All kinds of games. Bütün növ oyunlar, ilk insan oyunu, macera oyunu, hətta idman oyunlarında. Şirkətlər və universitetlər mobil telefon kimi cihazlarda insanların hərəkətini izləyə bilmək üçün texnoloji araşdırmalar aparır. Evan Suma bildirir ki, cihazın təkmil modeli hazır olduqda, virtual gəzinti softveri daha real təcrübə meydana gətirə bilər. Həm ucuz, həm də daşınması asan. Həm müştərilərə, həm də döyüşlər üçün təlim keçirmək istəyənlərə. Dünyaya baxış proqramının həftə sonu buraxışında bu qədər. Mən Anar Fərəcov, Amerikanın Səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşədək.